Bu gün Bakı vaxtı ilə saat 11-də Türkiyə Respublikasının 27-ci İstanbul Ağır Cəza Məhkəməsi Palmalı şirkətinin qurucusu, Azərbaycanlı iş adamı, xeyriyyəçi Mübariz Məhdisimovun barəsində irəli sürülən ittihamnaməyə baxacaq. Aktual TV xəbər verir ki, məhkəmə iclası ictimaiyyət və mətbuat üçün açıq olacaq. Lakin COVID-19 pandemiyası səbəbindən iştirakçıların sayı məhdud olacaq. Mübariz Mənsimovun məhkəmə binasına gətiriləcəyi hələlik bəlli deyil. Pandemiya səbəbindən onun iclasa onlayn rejimdə qoşulması da mümkün ola bilər. Xatırladaq ki, Mübariz Mənsimov Türkiyənin Höyük mühafizə orqanları tərəfindən bu il mart ayının 15-də saxlanılıb. Martın 17-sində isə onun barəsində həbs qət imkan tədbiri seçilib. Azərbaycanlı iş adamı FETÖ terror təşkilatı ilə əməkdaşlıqda ittiham olunur. Mübariz Məsimov ilk gündən bu ittihamların hamısını rədd edir və bu işin ona qarşı əvvəlcədən planlaşdırılmış qurğu olduğunu bəyan edir. O, həbsdə olduğu müddətdə də dəfələrlə bildirib ki, onun FETÖ terror təşkilatı ilə heç vaxt əlaqəsi olmayıb. Mübariz Məncimov on da vurğulayıb ki, özü və rəhbərlik etdiyi Palmalı şirkəti hər zaman Azərbaycanın və Türkiyənin dövlətçiliyini dəstəkləyib və dəstəkləyəcək. Palmalı şirkətinin qurucusu həmişə bəyan edib ki, hüquqi dövlətdə yaşayır və Türkiyədə hər şeyin qanun çərçivəsində həll olunduğunu dərk edir. Bu səbəbdən Mübariz Məncimov bir daha bildirir ki, Türk ədalətinin düzgün qərar verəcəyinə əmindir.